Son Məndən əslə vəlilə çıxan zaman demişəm ki, Pakistanla gəlmişdi, belələri var, düşündü mə danışırdı. Və bu sözün bu məqamda aparıcı sözümü kəsirdiyə mən fikrimi tam izah eləyə bilmirəm. Buna görə mənim fikrim səhvuna yönləndirilib. Mən orada demək istirdim ki, Pakistanla gəlmişdi Bakıya, onlar bizdın, bizim hüzm döyüşümüzdən o qədər təzərlənmişdi ki, bizə qarşı Azərbaycan xalqı 70 aslanlar idi, 70 illər idi biz belə bilməzdik. Belənçinə xoş sözlərini bu yolla ifadə edədilər. Bu hər yerdəndə belədir. Və iki dənə Erməni içimizdəki o Erməni şərəfsizləri var ki, bunu Şafiyona yönləndirib, bu hərəkət nəkilikdir, bu hərəkət şərəfsizlikdir. Yəni yenə də deyirəm, mən döyüşçüyəm, mən jurnalist deyiləm və yaxud mən Aparıcı deyiləm, mən siyasətçi deyiləm ki, beləmişin bir şeyi hər gün efirdə olun, hər gün çəkimlərdə olun. Ola bilər məni həyəcandan bağlı danışığımda birəs problem ola bilər, amma ki bu belə deyil. Gözəhmədəmizə kimə qar yağdırmaq istəyirsinizsə, kimə böftən atmaq istəyisə, bunu mənim yollarla etməyin. Mən evlə dövlətimi yağmayın. Mən qaziyam. Döyüşə istiqamətə gedən, bu gün də qoxsunuz, bu gün də yaralanmışam. Rəhmət olmursa, belənsinə həqiqətən kişiliyə yaraşmayan bir hərəkətlərdir. Çox sağ olun, minnətdaram. Bir yerdə dediyim kimi, məni və dövlətimi bu işə qatmayın. Mən dövlətimi çox sevirəm. Dövlətimin yolunda uğur düşmüşəm. Minnətdaram.